Dünyadakı vəziyyət təbii inkişaf prosesi deyil insan cəmiyyətinin. Bu tamamilə sünidir. İnsan cəmiyyətinin təbii inkişaf prosesi belə ola bilməz. Bu nəzəri cəhətdən belə mümkün deyil. Bu tamamilə süni aparılır. Burada məsələ nədir? Dediyim kimi, çoxsaylı doktrinalar, proqramlar var, qlobal, onlar həyata keçirilir və burada əsas məqsəd nədir? Birincisi, bunlar açıq şəkildə deyir ki, dünya əhalisinin sayı çoxdur, azaldılmalıdır. Bunu da əsaslandırmağa çalışırlar, amma elm bunların dediyini qəti şəkildə təkzib edir. Məsələn, BMT Alimlər Qrupunun hesablamalarına görə planetimizin sərvətləri minimum 60 milyard insanı, maksimum 100 milyard insanı hər şeylə təchiz etməyə tam kifayətdir. Amma bugün ortada 8 milyard adam var. 60 miljardı rahatlıqla təmin eləmiyorlar. Okeanların sərvətlərindən də tam istifadə olunsa 100 milyarda satır bu rəqəm. Burada yəni təhlükə qorxu yoxdur. İkinci bir tərəfdən elmi nəticələrə baxaq. Bugün dünyada istehsal olunan ərzaq məhsulunu adam başına böləndə mövcud istehsaldan söhbət gedir. Ən azı 12 milyard insanı təmin eləmək gücündədir bugünkü istehsal. Amma 8 milyard adam var, onda 1 milyardı azdır, 2 milyard da yarı azdır. Necə olur? 12 milyardlıq produkt niyə 8 milyarda çatmır, 2 milyarda az qalır? Deməli, qlobal sistem düz qoyulmuyor. Buna görə ki, Amerika və Avropa ölkələri həddən artıq israf edirlər. Tək elmi hesablamalara görə tək Amerika və Böyük Britaniyada zibilliyə atılan sağlam ərzaqlardan söhbət gedir. Zibilliyə atılan sağlam ərzaqlar minimum 1 milyard insanı təmin eləmək gücündədir, tək 2 ölkədə. Yəni dünyanı istismar eləyib sərvətlərini vəhşicəsinə talamaqla, Amerika məsələn dünya əhalisinin 5%-dir, dünya sərvətlərinin 40%-ni istifadə edir istehsalını. Vəhşicəsinə israf eləməklə dünya ölkələrini adsuz buraxır. Sonra deyir ki, əhali çoxdur və bu azaldılmalıdır. İndi gələk tamamilə əsassızdır, çox azdır dünya əhalisi. Dünyanın quru ərazisinin 10% belə məskunlaşmır. Planetimiz tamamilə bomboşdur. Deməli, gələk məsələnin ikinci tərəfinə. Azaldılma prosesi deyəndə bunlar Atlantik sivilizasiyasının yox, yəni Amerika və Şimali Avropanın yox, yalnız şərq regionlarından söhbət gedir. Asiya, Afrika, Cənubi Amerika və s. Bunları lazımsız xalqlar adlandırırlar, geridə qalmış xalqlar adlandırılır, bunlar azaldılmalıdır. Bunların ideologlarına sual verəndə ki, siz bunu necə eləmək fikrindəsiniz? Məsələn, deyirlər ki, 8 milyardı 1 milyarda sal. Deyir, necə eləmək fikrindəsiniz? Deyir ki, bunu şərt deyir ki, hamını nüvə müharibəsindən filanla məhv eləyəcəm. Bunun sivil üsulları var. Sivil üsullar nədir? Ailə planlaması adlı cəfəngiyat, uşaq sayını minimuma endirmək. Deməli, boşanmaları stimullaşdırmaq, ailə qurulmasını ləngitmək, müxtəlif qidalarla sonsuzluq yaratmaq, çox sayda qidalara qatılan maddələr aşkar şəkildə sonsuzluq yaradır insanlarda. Sonra bir çox dərmanlara bu maddələri qatmaq. Yəni müxtəlif, sonra bu LGBT-ni filanı yaymaq, psixoloji depressiyalar yaymaqla insanları təbii halından çıxardıb artımını dayandırmaq söhbət əsasən şərq xalqlarından gedir. Özlərində isə bu proses bu yollarla getmir. Özlərində təbii yollarla gedir. Yəni onu zorla eləmir. Özlərində elə bir vəziyyət yaradıblar ki, insanlar ailə qura bilər, uşaq istehsal edə bilər, amma eləmək istəmir. Çünki egoist bir kütlə yaradıblar. Yalnız öz əyləncəsi, keyfi üçün yaşayan insanlar deyir ki, mən həyatımı yeyib-içib keyf eləməyə, dünyanı gəzməyə sərf eləməyə, niyə uşağa baxmalıyım, əziyyət çəkməliyim? Belə bir psixologiyada. İndi bunlar hesablayırlar, görürlər ki, bu Atlantik sivilizasiyası sürətlə azalır. 2050-ci ilə qədər tamamilə məhv olub yoxa çıxacaq. Dünyada müsəlmanlar, hinduistlər, digərləri üstünlük təşkil edəcək və çoxluq kimdədirsə, dünya onun hakimiyyəti altında olur. Məsələn, bir ölkədə çoxluq, tutaq ki, bir Avropa ölkəsində çoxluq müsəlman şərq xalqlarından ibarət olacaqsa, sabah onlar səs verib özlərinə, öz aralarından lider seçəcəklər, parlament seçəcəklər, ölkə olacaq bunların. Bunun qarşısını almaq üçün şərq xalqlarını artımını azaltmaq, müxtəlif yollarla, hətta müharibələrlə qırmaq, qida terroru ilə qırmaq, müxtəlif üsullarla məhv eləmək üçün proqramlar həyata keçirilir. İndi fikir verin, özlərində, buna baxmayaraq yenə şərqdə artım gedir. Özlərində isə vəziyyət necədir? Nə qədər yüksək sosial-iqtisadi güzəştlər eləyirlərsə, yenə də hələ artmır. Təsəvvür edin ki, saysız hesabsız dəstəklər var. Böyük həcmdə uşaq pulu var. Ailələrə yardımlar var. Müxtəlif güzəştlər var. 1000 dənə oyun çıxardırlar, yenə də artmır. Birincisi genofond zədələnir. İkincisi psixologiyanı dəyişdiriblər bu təbliğatla, vaxtilə bu müasiriyyət altında. Və insanlar egoist olub, mənəvi ehkamlara malik deyirlər. Onlar üçün maraqlı deyil ailə, iki məsələ. Məsələn, bugün dünya liderlərinin, qərb liderlərinin 90%-dən çoxunun ailəsi uşağı yoxdur. Bu şəxslərdir. Və bir çoxunun uşaqları LGBT üzvüdür. Hətta bəzilərinin özləri və yoldaşlardır. Yəni, belə bir dünya formalaşdırırlar. İndi özləri sosial mənəvi məhvə gedir deyə, özlərini xilas eləməyə çalışırlar, bunun üçün vəsait xərcləyirlər, öz sivilizasiyalarını yaşatmaq üçün. Məsələn, məşhur qərb sosiologları var, açıq şəkildə tədqiqat
elmi tədqiqat əsərləri var. Orada göstərirlər ki, Avropa-Amerika sivilizasiyası konkret məhvə gedir. Artıq bunu xilas eləmək belə mümkündür. Genofond zədələnib. O genofondu bərpa eləmək üçün şərq xalqlarından genlər, qanlar daşıyırlar dünya ölkələrinə. Dəyişdirib sağlamlaşdırmaq üçün. Yəni bu proqramlar belə aparılır dünyada. Ona görə də şərq xalqları özlərini bu terrordan qorumalıdır. Bunların müasirlik adı altında təbliğatı müasirlik deyil, bu heyvanilikdir sadəcə olaraq. Məsələn, açıq şəkildə görün vəziyyət nə yerə gəlib ki, yarıçılpaq gəzməyi müasirlik hesab edilir. Əslində isə yarıçılpaq gəzmək nədir? İbtidai icma quruluşu. Ən geridə qalmış ibtidai insan inkişaf elə-eləyə gəlib geyimə malik olub, mədəni, normal, sivil geyimə. Vəhşi heyvan kimi lüt gəzməyib insan. İndi insanı vəhşi heyvan dövrünə qaytarıb adını da qoyulur müasirlik. Xeyr, tamamilə müasirlikdir. Bu zərrə qədər də aidiyyəti yoxdur. Eləcə də bax digər məsələlərdə, həyat tərzində, insanlarla münasibətdə falan da bu təbliğatlar aparılır. Burada ən böyük düşmənlərdən biri də seriallardır. Ən böyük düşmənlər. Mən hələ 25 il bundan qabaq insanları çağırdım televiziyada, mediada ki, ailəsini qorumaq istəyən insan, ailəsini, uşaqlarını seriallardan aralı saxlamalıdır. Şov verilişlərdən aralı saxlamalıdır. Bu vaxt deyirdilər ki, oponentlərim, bununla nə olasınız ki, insanlar güya bir iki dənə kinoya falana baxıb dəyişəcəklər. Bəli, dəyişəcəklər. Siz dəyişdilər də gözünüzün qabağında. Yəni 15-20 il keçdi, göründü ki, mən dediyim düzdür, dəyişdi. Bunun üzərində elmi nüsxlar işləyir. İnsan psixologiyasına təsir edən subliminal mesajlar, təbliğatlar, mənfiliklərin adiləşdirilməsi, televiziya vasitəsilə, seriallar, kinolar vasitəsilə insanların psixologiyasını dəyişdirir. Biz bugün görürük ki, 30-40 il əvvəl normal qəbul edilən şeylər indi anormal sayılır. O vaxtda anormal, ayıb sayılan şeylər indi normal sayılır. Yaxşı, nə dəyişdi cəmiyyəti? Cəmiyyəti dəyişdirən şeylər iki hissədən ibarətdir. Birincisi təbliğatdır, mənəvi istiqamətdir. İkincisi tibbi bioloji istiqamətdir. Yəni qidalar, bir çox qidalar var ki, bugün dünyada bəzi maddələr var ki, birbaşa insanda əxlaqı məhv edir. Yəni bu maddələr nə edir? İnsanda utanmaq hissini aradan qaldırır, laqeydləşdirir, beyvizləşdirir, düşünmə analitikasını məhv edir. Yəni insan artıq heç nədən çəkinmir. Hər mümkün olan bütün ayıb, biabırçı şeyləri eləyir və bunu normal qəbul edir. Bu maddələr var, belə bir maddələr. Bunlar qidalara qatılır, bunlar dərmanlara qatılır. Yəni yolun biri budur, digəri də mənəvi təbliğatdır. Hər iki istiqamətdə bəşəriyyətə qarşı terror gedir. O cümlədən də bizim